İncəsənətin mozaika və dağlama növü ilə məşğul olan Zaqtalalı bu gənc heç bir ali təhsil almayıb. Sənətə marağını hissi sayan həmsöhbətimiz uşaqlıqdan düzəltdiyi müxtəlif əşyalarla diqqət çəkdiyini bildirir. Lazımsız maşın şinləri, mişar və ya qaya daşlarına ikinci həyat verən Həbibullah bu sənətin sirlərinə kimsənin köməyi olmadan özü öz marağı nəticəsində yelənib. Tullantı bakışkalardan əl işləri hazırlayıram, mişar daşlarından əl işləri hazırlayıram. Saat hazırlamışam, gül qablarım var hazırlanan, maketlərdir, gül maketlər. Dərdi barının üstündədir, gördüyünüz kimi. Düzətdiyi əşyalar əsasən öz həyətində sərgiləyən gənc bu bacarığına qazanc yox, sırf hobi kimi baxır. Satmaq məqsədi güdmürəm. Səhərdən ta axşama kimi, 5 gün ərzində başa gəlibdir. O birilərdə məsəl üçün 3 gün, 2 gün vaxt aparır hazırlamaz. Baxırlar, eləyirlər, xoşu gəlir, həm saat istəyirlər hədiyə. İstəyənlər çox olur, prosto hər yer düzəltəndə vaxt lazımdır, vaxt. Olmadığına görə də düzətmirik. Marafon qaçışına da maraq göstərən qəhrəmanımız Respublika və Gürcüstanda mükafatlar qazanıb.